Bir müsəlman da saqqallı ibadət edir. Bəlkə də pul yığıb illərlə ümrə ziyarətinə gəlib birinci Mədinə şəhərini ziyarət edib. Olaraq elə insan pul yığır illərlə, miskin, fəqirdir. Fürsət düşüb Allahın müvəffəqiyyəti ilə gəlib Mədinə şəhərinə. Zahirdə müsəlmandır, abiddir. Secdənin izi alnındadır. Baxdın, yazığın gəldi. Yazığın gəldi. Ha, bu olub qardaşım, mən bunu belə misal çəkməm, surəti. Bu olub. Demirəm kim. Fırlanıb gəlir. Tutursan belə deyirsən, qardaşım, selamun aleyküm, rahmetullah, keyf halik, ora, bura. Ölkəmizdə necə vəziyyət, danışırsan bura. Bu, orada gördüm ki, əli açıb dua edirdin, Peyğəmbərə xitab etdin, ya Rasulallah dedin. Bəs Allah Quranda ayə ki, məndən başqasını çağırın falan. Bu deyir ki, sən buna şirk deyirsən, bu şirk. Bu qorxur, bu hürkür. Ne danışırsan, ne şirk? O müsəlmandır, qorxacaq təbii ki. Kimə desələr ki, sən bu əməli şirkdir, narahat olmarsan, dəlil nədir, filan, ora, bura. İndi söhbət nədir? Sən ona o bilməməzliyinə görə, cahilliyinə görə, vallahi, o sən bildiyin, həqiqətdə İslamda şirk olan əməli etdi. Sən ona kafir, müşrik deyə bilərsən, yoxsa yox? Cavab yox. Olmaz. Bismillahirrahmanirrahim. Bəzən cahillər, zındıq murciyələr belə bir iddia atırlar ki, bunlar ibadət əhlini təkfir edir. İbadət edənlərə kafir deyir. Yəni, ibadət əhli olması bir insanın kafir olmasına maniyə deyil. Bir kəsin ibadət əhli olması onun təkfirinə əngəl deyil. Hansı ki, alimlər, elm əhli öz fiqh kitablarında bablar açıblar. Kafirin arxasında namaz qılmanın hökmü babı. Belə bir, indi bu murciyələrə bu haqda danışsan da onlara qəribə gəlir, dəhşətə gəlir. Necə yəni namaz, kafirin arxasında namaz qılmağın, namaz qılanda kafir olar bəyəm. Əlbəttə ki, yəni ibadətlər təkfirə maniyə deyil. İbn Teymiyyə rahiməhullah buyurur ki, sahabə, tabiin və ətbə tabiin zamanında necə ki, İmam Malikin, Əbu Hənifənin və başqalarının zamanında İslam diyarlarında qəbirləri məscid etmək yox idi. Qəbirlərə tərəf namaz qılmaq və qəbirlərə, məşhədlərə səfər etmək yox idi. Həqiqətən qəbirləri, məşhədləri məscid etmək və onlara səfər etmək 3 xeyirli nəslin dövründən sonra ortaya çıxmışdır. Qəbirlərin yanında Allah Əzə və Cəlləyə dua edilməz. Hətta orada Allaha dua qəsd olunsa belə bu bidətdir. Qəbirlərin yanında Allaha belə dua etmək nədir? Qəsd olunsa bidətdir. Yəni təvəssül etmək ki, ya Rabbi falan kəsin bu qəbir sahibinin hörmətinə, bunun üzü suyu hörmətinə falan dua etmək nədir? Bidətdir. Qaldı ki, qəbirlərin başında qəbir sahibinin özünə dua etmək necə olsun? Hansı ki, qəbirlərin başında belə deyirlər. Mən səninlə şəfaət istəyirəm. Necə ki, bunu nəsranilər edirlər. İbn Teymiyyə rahiməhullahın bu sözü, qardaşlar, həmçinin zamanımızdakı cəhmi dəvətçilərinin şirk edənlərin üzürlü olduğunu, İslamdan çıxmadığını ispat etmək üçün sahabədən, tabeyindən və ətbə tabeyindən dəlil gətirməyə cəhd etmələrinə rəddiyədir. Bugün murciyə, cəhmiyə dəvətçiləri şirk edənlərin İslamdan çıxmadığını, cahildilərsə İslamdan çıxmadığını ispat etmək üçün sahabədən, tabeyindən, hətta Allah Rəsulü sallallahu aleyhi və səlləmdən dəlillər, nəqillər gətirməyə çalışırlar. Onlar ispat etmək istəyirlər ki, Allah Rəsulü sallallahu aleyhi və səlləm, sahabələr və tabeyinlər şirk edəni müsəlman görüblər. Şirk edən müsəlmanı təkfir etməyiblər. Hansı ki, bu onlara atılmış iriyənc iftiradır. Necə ola bilər ki, onların zamanında şirk baş vermədiyi halda belə bir şey iddia olunsun? İbn Teymiyyə rahiməhullah buyurur ki, 3 xeyirli nəsildə şirk ortaya çıxmayıb. Sən necə iddia edə bilərsən ki, sahabə, tabiin şirk edəni təkfir etməyib? Bəyəm onların zamanında şirk edən olub ki, xeyr. Hansı ki, Zat-ül Ənvat hədisini dəlil gətirirlər, böyük şirk kimi. Ki, sahabələr böyük şirk etdilər, Allah Rəsulü sallallahu aleyhi və səlləm onları təkfir etmədi. İriyənc bir iftira. Sahabələrə böyük şirk nisbət edirlər. Bugünkü 3-5 müşriki təkfir etməmək üçün, onlara üzr gətirmək üçün sahabələrə belə böyük şirk nisbət edirlər. Necə ola bilər? İbn Teymiyyə rahiməhullah buyurur ki, onların zamanında şirk baş verməyib. Bunlar isə onu inkar edirlər, deyirlər ki, nəinki şirk baş verməyib, sahabələr belə böyük şirkə bulaşıb.
Allah Resulü sallallahu aleyhi ve sellem onları təkfir etməyib. Bu həm Allah Resuluna sallallahu aleyhi ve sellem həm də sahabələrə iriyənc, çirkin bir iftiradır. Yəni əlbəttə nə Allah Resulü sallallahu aleyhi ve sellemdən, nə sahabədən, nə tabiindən, nə də ətbə tabiindən böyük şirk edənin İslamdan çıxmadığı, İslamı pozulmadığı haqqında heç bir nəql mövcud deyil.